Salam, hər vaxtınız xeyir olsun. Əziz 4-cülər, hörmətli müəllimlər və valideynlər. 4-cü sinif namazov qiymətləndirmə testlərindən izahlara davam edirik. Mövzumuz cəm və nisbətlərinə görə məhculların tapılması. Bu kimi məsələləri əsasən tam hissə modeli ilə həll edirik. Cəh yəni, tam hissə modeli qurmanın, həll edirik. O cümlədən tənlik qurma alanda həll etmək olar. Amma ç bazardığımız qədər tam hissə modeli ilə həll edəyərik ki, çünki tam olaraq 4-cü sinif səviyyəsində həll olunmuş olsun. İlk test 1-dən başqa görək 1-dən nə yazır? Qələmimizi düzəldək. 1-də yazır ki, biri digərindən 4 dəfə böyük olan iki ədədin cəmi 225-dir. Bu ədədlərdən kiçiyi neçədir? Neçə ədəd biri digərindəndirsə artıq 2 ədəddən söz gedir. Bu olsun birinci ədəd, bu da olsun ikinci ədəd. Biri digərindən 4 dəfə böyük olan. Biri nə qədərdir? Biri bilmirik. Deyək ki, 1 tam hissə modelidir. Digəri bundan 4 dəfə böyükdür. Deməli 4 tam hissə modeli olacaq. Tam hissə olacaq daha doğrusu. 4 tam hissə olacaq və bunların cəmi bunların cəmi 225-ə bərabərdir. Nə deməkdir? 200 25-ə bərabər olacaq. Artıq burada əlavə heç bir şey olmadığına görə 225-i 200 225-i bölürük. Tam hissələrin sayı neçə? Tam hissə var? 5 tam hissə var. Bölürük 5-ə bərabər nəçə eləyəcək? 45. Deməli, 1-ci ədəd neçədir? Bu ədədlərdən kiçiyini götürmüşdü. Birinci ədədi 45 1 tam hissə götürmüşdü və bu 45-ə bərabərdirsə, deməli cavab nə olacaq? 45 olacaq ki, bu da B variantında göstərilmişdir. Keçirik növbəti test 2-yə. 2-də nə yazır? 2-də yazır ki, Kəmalə 4 qələmə 18 manat pul verdi. Qələmlərdən biri o birindən 2 dəfə baha idi. Kəmalənin aldığı qələmdən baha qələmdən bahalısının qiyməti neçə manatdır? Biri bahalıdır, biri ucuzdur. Bu olsun ucuzu, bu da olsun bahalısı. Deyir ki, biri o birindən 2 dəfə bahadır. Əlbəttə ki, bahalısı baha olacaq da, ucuzu deyək ki 1 tam hissədir. Bahalısı nə olacaq? 2 dəfə bahadsa 2 tam hissə olacaq ki, və bunlara 2 e, qələmə cəmi neçə manat pul verir? Yəni bunların cəmi 18 manatsa, yazırıq 18. 18. Daha sonra nə edirik? Artıq burada əlavə heç bir şey olmadığına görə 18-i 2 e, dəftər baha. Başqa bir şey yoxdur, bəli. 18-i bölürük 3-ə. Bərabər də neçə eləyəcək? 6. 6 nə idi? Ucuzunun qiymətidir, düzdürmü? Ucuz Bahalısının qiyməti nə olacaq? Bahalısının qiyməti 2 e, yəni ki, hissədir. Yəni biri 6-dırsa, bir hissə, 2 isə 6-nı vurarıq 2-yə, bu da bərabər nə şeyəcək? 12, bu da bahalı. Deməli, e, cavab nə olacaq? 12 manat olacaq ki, bu da C variantında göstərilmişdir. Keçiric növbəti test 3-ə. 3-də yazır ki, 2 ədədin cəmi 425-dir. Ədədlərdən biri O birinin 3 qatından 25 vahid böyükdür. Bu ədədlərdən böyüyü neçədir? 2 ədəd. Bu oldu birinci ədəd. Baxdın. Bu oldu birinci ədəd, bu da oldu ikinci ədəd. Yəni e, mən burada rom rəqəmi ilə yazsam, biraz şagirdlərin çaşqınlığı olacaq. Bu birinci ədəddir, bu da oldu ikinci ədəd. Bunların cəmi bilirik, e, neçədə 425-dir. Amma e, deyir biri obirinin, obirinin o birinin o birinin 3 katıdır. O birinə, yəni ki, e, kiçiyi nə qədədir? Kiçik olsun deyək ki 1 hissə, digəri bunun 3 katıdsa, deməli 3 hissə, aha. 3 hissə + 1 də deyir 25 vahiddə bu 3 hissədən hələ 3 hissəsindən 25 vahiddə çoxdur, yəni böyükdür. Üstəcə bir də 25 var da, deməli. Və bunların cəmi 425-ə bərabərdir. 425-ə bərabərdirsə, deməli nəyinə iriş biz? İlk öncə əlavə hissəni çıxarıq 425-dən. 425 - 425, 25 bərabər də nə şey eləyəcək? 400. Tapdıq ki, nə olacaq? 400 oldu. Daha sonra nə edirik? Başqa bir şey də yoxdur. 400-ü nə edirik? 400-ü artıq tam hissəni çıxı, əlavə hissəni çıxmışıq. Tam hissələrin sayına bölərik. Yəni 4 dənə tam hissə var. 4-ə bölürük. Bu da bərabər deyicək 100. 400-ü 4-ə bölürük 100 elə də. Deməli kiçiyi oldu. Bu ədədlərdən kiçiyi 100-dür. Amma bizdən kiçiyini soruşmur. Deyir ki bu ədədlərin böyüyü hansıdır? Böyüyü 3 dəfə 100, yəni 3-ü vurarıq 100-ə. İstə gəl bir də 25. Bu də برابرdi 325 cavabını almış olarıq. Keçirik 4-ə 4-ə kesməzdən öncə bir məlumatı da nəzərinizə çatdırım ki, 4-cü sinif riyazət dərsliyindən bütün video izahları əldə etmək istəyirsinizsə, sadəcə büdcənizə uyğun olaraq ödəniş edib əldə edə bilərsiniz. Bilirəm çoxu yazır ki, müəllim Falan, e, səhifəni at, falan səhifəni də ad, falan səhifəni də ad. Amma ki heç kəs heç kəsə qiymət vermək istəmir. Yəni ki müəyyən bir e, ma maddiyyət deyəndə, yəni ki mən burada oturub nə isə izah eləyirəmsə, bunun mütləq bir qarşılığı olmalıdır. Yəni ki heç kəs boş yerə vaxtını xərcləmək istəmir və mən dəfələrlə demişəm ki, burada hər hansı bir maddi gəlirim yoxdur youtube-da paylaşılan baxım sayına görə mənim heç bir maddi gəlirim də yoxdur. Yəni ki ə, sadəcə izahlar yerini ə, həll eləyirəm və bunun qarşısında nə isə mütləq olmalıdır. Yəni açıq şəkildə munda dəfələrlə demişəm. Əgər əldə etmək istəyirsinizsə mütləq ə, yazın və ə, qruplara qoşulun. Video izahları ardıcıl olaraq, ətraflı olaraq əldə edə biləsiniz. Bundan əlavə səhifə 20-yə qədər 4-cü sinif namaz və qiymətləndirmə testlərinin izahı olacaq 20-dən sonra. Artıq kimlər əldə etmək istəyirsə, düzdür, indi mən demişəm sizə, əgər ki, aktivlik olarsa davam edəcək. Aktivlikdə ki, yoxdur, sadəcə baxım sayı 0, 45 saniyə, 1 dəqiqə. Yəni bundan artıq baxım sayı da, yəni ki, dəqiqə ilə baxan yoxdur. Yəni ki, çox da maraqlı deyil. Kimlər üçün maraqlıdırsa əldə edə bilərlər. Bundan əlavə artıq fərdi canlı, fərdi və qrup şəkində canlı qruplar təşkil olunur. Yəni ki, kim istəsə həm riyaziyyatdan, o cümlədən lazım olarsa Azərbaycan dilindən də fərdi qruplar qoşula bilərlər. Canlı olaraq dərslər keçiriləcək. Bunlar haqqında bütün bu ə, bu ə, deyilənlər haqqında məlumat almaq istəyənlər aşağıda verilmiş nömrə ilə 051 516 6093 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bu qədər. Davam eləyirik. Növbəti test 4-də görək nə yazır. 4-də yazır ki, biri o birindən 3 dəfə böyük olan iki ədədin cəmi 480-dir. Bu ədədlərdən böyüyü hansıdır? Bir o birindən 3 dəfə böyük olan. Biri bu da olsun o biri də ikincisidir. Biri o birindən deyək ki, biri 1 bir tam hissədirsə, o biri bundan 3 dəfə böyükdürsə nə olacaq? 3 tam hissə olacaq. Və ə, bu iki ədədin cəmi cəmi nəyə bərabərdir? 480-ə bərabərdir. Daha sonra nə edirik? Əlavə hissələr olmadığına görə 480-i bölürük neçiyə? 4-ə. Bu da bərabər deyəcək. 120. 120 deməli birinci ədəd kiçik ədəd 1 tam hissədir. Bu birinci ədəd oldu. Yəni kiçik oldu. 120 böyüyü isə böyüyü necə taparıq? Böyüyünü də tapmaq üçün 120-ni 3 üç dəfə tam hissə var, vururuq 3-ə. Bu da bərabər deyəcək 360. Bu da 60 bu da oldu nə? Böyüyü. Biz də cavabı tapdıq ki, hansı variantda var? A variantında verilmişdir. Bu qədər keçirik növbəti test Beşə görə beşdə nə yazır? Beşdə yazır ki, Aysel 3 qələm və 3 dəftər alıb 21 manat pul verdi. Bir qələm, bir dəftərdən 3 manat bahadırsa, bir dəftər neçə manatdır? 3 qələm alıb, 3 dəftər alıb və 21 manat pul verib. Bir qələm, bir dəftərdən 3 manat bahadır. İndi diqqətli olaq. Ə, qələm və dəftər. Deyir ki, qələm dəftərdən 3 manat bahadır, düzdürmü? deyək ki, bir qələm, bir dəftər. Bir qələm, bir dəftər deyək ki, nədir? 1 təmiz modeldir. Qələm nə olacaq? Qələm 3, bir dəftərin qiyməti üstəgəl bir də 3 manat. Neçədə ələsin belə alıb? 3 dənə dəftər alıb, 3 dənə də qələm alıb. Düzdür? 3 dəftər, 3 qələm alıbsa, artıq nəyinəmək olar? Deməli, verilən ümmi pulu, yəni ki, 21 manatı Bölürük 3-ə. Bir dəftər və bir qələmə verilən pulun dəyərini taparıq ki, nə qədər? Çünki 3 qələm alıb 3 dənə dəftər. Hərəsindən 3 dənə alıb. Biz 21-i 3 yerə bölsək, bir dəftərə, bir qələmə verilən pulu taparıq ki, bu da bərabər deyəcək 7 manat. Deməli, bir qələm, bir dəftər 7 manatdır. O zaman 7-dən biz əgər ki, nə edəsək 3-ü çıxsaq, yəni əlavə istə 3-ü çıxırıq, qalır burada 4. Dörd. 4-ü də nə edirik? Bölürük e, tam hissələrin sayına 2-yə bərabərdir 2 manatdır. Deməli dəftərin qiyməti nə oldu? 1 tam hissədir. Bu da 2 manat dəftər oldu. Qələm nə qədər olacaq? 2 + 3 bu da bərabər deyəcək 5 manat. Demə 5 manatda nə olacaq? Qələm olacaq. Bizdən nə soruşur? Deyir ki, bir dəftər neçə manatdır? Bizdən dəftəri soruşur. Də, Dəftərdəki 2 manatlı B variantında göstərilir. Mənə elə gəldi ki, qaranlıq qalacaq bir şey yoxdur. Nəyə görə 21-i 3-ə böldük? Çünki hər ikisi e, nədir? 3 qələmdir, 3 dəftərdir. İndi başqa şəkildə də yaza bilərdik. Bəli, nə edə yaza bilmərik ki, yaza bilərik. Nə edərdik? Diqqətli olaq. O zaman qələm də ki, bir dənə qələm 1 tam hissə modulu üstəgəl 3-dürsə, onda 3 dənə qələm alıbsa, qələmlərin sayı nə olacaq? 1 tam hissə modulu üstəgəl 3, üstəgəl yenə də 1 tam hissə modulu üstəgəl 3, yenə də 1 tam hissə üstəgəl 3. Digər dəftər nə qədədir? dəftərlər e, e, də tam hissə bir dənə də tam hissə bir dənə də nə tam hissə 3 dənə alıb da 3 dənə hər biri 1 bir tam hissədirsə nə oldu 3 dənə də bunlar və bunların cəmi 21-ə bərabər oldu. Bu bir qədər böyük oldu. Hər ikisindən 3 dənə aldığına görə bir başını nə edirik? 3-ə bölürük də elə. Daha sonra nə edirik? Əlavələrlə 1 + 1 + 3 + 3, yəni 1 + 9. Yəni 21-dən 21-dən çıxardıq 9-u, bərabər deyəcək 12. 12-ni neynəyərik? 12-ni də bölərik tam istərilərin sayına. 1 2 3 4 5 6 var. Bölürük 6-ya bərabər nə sayı verir? Bərabər deyəcək 2. 2 elədimi? Deməli bir dənəsi, bir dənəsi. Bax bir dənəsi bura qədərdir də. Diqqətli olaq. Bax burada bir dənə dəftər 2 manatdır. Bir dənə ə, Bu oldu dəftərin qiyməti. Bir dənə qələm nə qədər idi? Qələm də deyir ki, bundan 3 manat baha idi. Yəni ki, 2 üstə gəl 3 bərabərdir 5 manatlıq qələm eləyəcək. Bizdən qələmi soruşmuşuz, sadə dəftəri soruşduğuna görə dəftərin qiymətini tapdıq ki, 2-dir. Yəni bu şəkildə də tapa bilərdik. Daha rahatı nə idi? Bölündük 21-i 3-ə süm ki, 3 bundan 3 ondan tapdıq ki, bir qələm, bir dəftərə nə qədər pul verilib? 7 manat pul verilib, bir qələm, bir dəftərə. Daha sonra da Əlavəni çıxdıq, bir qələmin qiymətini, bir dəftərin qiymətini tapdıq və daha sonra da bir qələmin qiymətini tapmış olduq. Buranı silək davam edəyərik. Növbəti test, 5-i yazdıq, 6. Hə, Altdə yazılır ki, 3 tofta birlikdə 96 manat Ə, metr manat deyirəm. Metr parça var. 2-ci topda 1-ci topdakından 4 dəfə, 3-cü topda isə 1-ci topdakından 3 dəfə çox parça var. 3-cü topda neçə metr parça var? Tam hissə modelini tamamlayın. Bax, ə, yuxarıda 1-ci topdur. Və 1 tam hissədir. 2-ci top ə bundan 4 dəfə çoxdusa nə olacaq? 4 tam hissə olacaq. 3-cü top isə 1-cidən, yəni ki, 1 dəfə tam hissədən 3 dəfə çoxdusa 3 tam hissə modeli olacaq ki, və bunların cəmi neçə metrdir? Cəmi 96 metrdir. Daha sonra 96-nı nəyinirik? Əlavələr yoxdur ki. Neçədən tam hissə var? 8 tam hissə var. Bölürük 8-ə. Tapırıq ki, 1 tam hissə, yəni ki, 1 bir, 1-ci topda nə qədər var? 12 metr parça var. Bizdən neçənci top soruşun? 3-cü topu. 1-ci top 12 idi, düzdürmü? 3-cü topu tapmaq üçün 3 üç dənə tam hissə var, 3-ü vuraq 12-yə, bu da bərabərdir neçə edicə? 36. Deməli 3-cü topda 36 metr var ki, bu da C variantında göstərilmişdir. Keçəri növbəti test 77 yaddaş 2 ədədin cəmi 93-dür. Ədədlərdən biri o birinin 2 qatından 12 vahid çox çoxdur. Bu ədədlərin fərqi neçədir? İlk öncə bu ədədləri tapmalıyıq, daha sonra fərqini tapmalıyıq. Ə biri diqqətli olaq, deyir ki, biri o birinin 2 qatından 12 vahid çoxdur. Bu birinci ədəd, yəni kiçiyi olsun. Bu da böyüyü olsun, bu da ikinci ədəd. Kiçiyi deyək ki 1 tam istədisə, böyüyü bunun 2 qatından, 2 qatı nə olacaq? 2 tam isə 2 qatından 12 vahid çox, yəni üstə gəl bir də 12 və ə, bunların cəmi deyir ki 93-dür biz də cəmləyirik olacaq 93. 93-ü aldıqdan sonra 93-də nə edirik? 12-ni çıxarıq. 93 - 12 = 81. 81 tam hissələrin cəminə bərabərdir. Tam hissələri də tapmaq üçün 81-i bölürük onların sayına 3-ə. Bu da bərabər deyəcək neçə? E, 27 eləyir də 27. Deməli ə, kiçik ədəd neçədir? 27-dir. Böyük ədədi tapmaq üçün deyənərik 2, 2 qatı, yəni ki 27 vurulsun 2, bir də üstə gəl 12, üstə gəl 10, 2 bu da bərabərdir. 27 2-yə vuranda 54, 54-ün üstə də 12 gələndə eləcə 66. Deməli, böyük ədəd də olacaq neçə? 66. Bizdən bunların fərqini soruşursa, fərqin tapmaq üçün deyənərik 66-dan, yəni böyükdən çıxarı kiçiyi 27-ni, bu da bərabərdirəcək 39 eləyir də. 39 cavaba baxırıq A variantında verilmişdir 39. Bu qədər keçirik növbəti testdə növbəti test 8dir. Görək 8 dənə yazırıq. Yazıb ki, bağdakı cavalı və gilas ağaclarının sayı birlikdə 108dir. Cavalı ağaclarının sayı gilas ağaclarının sayından 2 dəfə çoxdur. Bağda neçə cavalı ağacı var? Nə var? Cavalı var. Cav cav yazırıq. Bir də gilas var buna cild yazırıq. Yəni giləs olacaq. Deyir ki, cavalı ağacların sayı giləs ağacların sayından 2 dəfə çoxdur. Giləs ağaclar nə qədər? Deyək ki, 1 tam hissədir. Onda cavalı ağacları 2 dəfə çoxsu 2 tam hissə olacaq. Və bunların cəmi neçədir? Birliktə sayı 108-dir. Biz də bunların birlikdə sayını yazırıq 108. 108-də bağda neçə cavalı ağacı var tapmaq üçün əlavə heç bir şey olmadığına görə 108-i bölürük tam hissələrin sayına 3-ə. Bu da bərabər deyəcək ki, 36. Eee, cilas ağacı 36-dır. Bu cilas oldu. Cavalda 2 qatlısa nə edirik? 36-nı vuraraq 2-yə. Bu da bərabərdir 72 eləyəcək ki, cavabda D variantında verilmişdir 72. 9-a baxaq. Görək 9 nə yazır? E, bunu da yazıqdan sonra silərik də onu. 9-cu yarçı Aitənin yaşı Sədəfin yaşının 2 qatı qədərdir. Üçün sonra onların yaşlarının cəmi 42 ola olacaq. İndi Aitənin neçə yaşı var? Kimdir Aitən? Bir də kimdir Sədəf? Diç Aitənin yaşı s hədəfin yaşının 2 qatı qədərdir. S hədəfinin nə qədər yaşı var? Yəni ki 1 tam hissədən ibarətli yaşı. Bu da Aitən də bundan 2 dəfə çoxdusa nə olar? 2 qatı qədərdirsə, deməli 2 tam hissəm olacaq. 3 il sonra, 3 il sonra hərəsi 3 yaş böyüyəcək. Yəni üstə gəl 3 olacaq Aitən. Bunu e, hal-hazırkı yaşını yazırıqsa, e, diqqətli olaq burada. Üstə gəl Nəcisə 3 3 ildir deyə 3 olacaq. Bu da üstə gəl neçə olacaq? 3 olacaq. Hərəsi 3 yaş böyüyəcək. Və yaşların cəmi nəyə bərabər olacaq? Yaşların cəmi bərabər olacaq 42-yə. 42-yə. İndi nə edirik? 42-dən çıxırıq. Bax bu sonrakı sonra üstünə gələcək də yaşlar. Əlavələri çıxırıq. 6 bərabərdir neçəyə gələcək? 36. 36-nın da bölülük neçə tam hissə var? 36-nı da bölük tam hissələrin sayı 3-ə. Bu da bərabər deyəcək 12. Deməli hal-hazırda sədəfin 12 yaşı var. Aytənin yaşı, yəni bu oldu sədəfin yaşı. Aytənin yaşı da 2 qatı qədərdirsə 12-ni vururuq 2-yə bərabər deyəcək 24. Bu da oldu Aytənin yaşı. Bizdən kimi indi deyir Aytənin neçə yaşı var? Yəni hal-hazırda neçə yaşı var? Aytənin 24 yaşı var. Bu da T variantında göstərilmişdir. Bu qədər keçirik, növbəti testə və buranı silək davam edəyəlik. Davam edirik 10. On Görək onda nə yazır? Yazır: "Biri o birindən 3 dəfə böyük olan iki ədədin cəmi, cəmi ən böyük iki rəqəmli ədəddən 29 vahid böyükdür. Böyük ədəd neçədir?" Bu kiçik ədəd olsun, bu da olsun böyük ədəd. İki ədəddə biri o birindən, yəni kiçik ədəd 1 tam hissə modeli isə, digəri ondan 3 dəfə böyükdür. Olacaq nə? 3 tam hissə modeli də nə deyir? E, deyir ki, bunların cəmi cəmi ə, ən böyük iki rəqəmli ədəddən ən böyük iki rəqəmli də neçədir? 99-dur. Ən böyük iki rəqəmli ədəddən 29 vahid bölüyəncə üstə gəl bir də 29 var. Bu da bərabərdir neçə eləyəcək? E, 128, 128. 128. 128. 128 nəyə bərabərdir? 4 tam hissə modelinin cəmidir. Onda 128-i bölürük 4-ə, yəni tam hissə modellərinin sayına. Bu da bərabər deyicək Q32. 32. Deməli kiçiy ədəd oldu 32. Bizdən nə soruşur? Deyil, böyük ədəd neçədir? Böyük ədəddə bu oldu kiçiyi. Böyük ədədi tapmaq üçün 32 3, 3 qatlı 32-ni nəyə vururuq? 3-ə. Bu da bərabər deyicək 96. Bu da oldu böyük ədəd. Böyük ədəd 96 D variantında göstərilib. Bu qədər. Bu səhifə üzrə sonuncu çalışma oldu növbəti video izahlarda görüşənədək bir qədər testlə zalışdım. İ inşallah ki yaxşı olacaq.